Bakıxanov qəsəbəsi 72 saylı məktəbə yaxın ərazidən 3 otaqlı bir mənzil satışa çıxdı. Hər vaxtın xeyir olsun, dəyərli izləyicilərimiz. Kompleksin uşaq meydançası, yeraltı parkovkası mövcuddur. Bura evin girişi, holu. Ümumi sahəsi 97 kvadrat metrdir, qanuni 3 otaqlıdır. Solda qonaq otağı. Mənzildə təmirdən sonra yaşayış olmayıb. Mənzilin döşəməsi laminatdır. İstilik sistemi kombidir. Burada birinci yataq otağı. Binada qaz, su, işıq daimidir. Burada ikinci yataq otağı, eyvana çıxış var. İnfrastruktur baxımından da əla bir yerdə yerləşir. Mərkəzi yola piyada 2-3 dəqiqəyə çatmaq mümkündür. Burada isə geniş mətbəx, mətbəxdən eyvana çıxış var. Mənzilin satış qiyməti 260 min manatdır. Əlavə məlumat üçün 070 644 99 31 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sanuzeli və hamam otağı.